Mən sizə bir söz deyim, rahat tələb uşağa din öyrətmək də təhlükəlidir. Çünki sabah dini də öz nəfsinin xidmətinə gətirəcək. Bəzi gənclərə baxırsan, dünyapərəst deyil zahirən. Amma gənclərdə inkişaf eləyə biləcək yeniyetmələrdə ən təhlükəli xislət rahat tələblidir. Bilirsiniz, biz məsələn şəhvətpərəstliyi eyib sayırıq, tənbəlliyi gənclər üçün eyib saymırıq. Başa düşürük ki, bu tənbəllik böyüyüb cinayətlərə səbəb olur. Bu sıradan bir mənfi xislət deyil. Və özdə zahirən salih gənclər, cavanlarda da bu tənbəllik xisləti olur və maraqlısı da budur, faciəlisi də budur ki, bunu ciddi mənəvi nöqsan saymır özünə ki, onunla mübarizə aparsın. Tənbəl gərək elə deyəsən, yəni həyəcan təbili çalasan ki, mən rahatlıq sevər adamam, bu mənim evimi yıxacaq. Atasından, anasından bir çətin göstəriş gələn kimi, rahatlığını pozacaq hər hansı bir tələb gələn kimi başlayır üsyan eləməyə. Zahirən ədəbli, dindar bir gənc idi. Amma o qədər rahat tələbdir ki, ata-anası da rahatlığını pozanda ona qarşı üsyan edir. Adam var, 20 yaşı var, 30 yaşı var, 40 yaşı var, eyni ilə o körpə kimidir. Körpə necədir? Bir şey əziyyət elədi, başlayır ağlamağa. Bunu siz kiçik bir şey sayırsınız. Çox ciddi bir mənəvi problemdir. Rahat tələbliyin qarşısı vaxtında alınmazsa, şəhvətpərəstliyə, fəsada meyl artacaq. Bəzi adamlar deyir ki, oğlum yaxşı idi uşağım. 15 yaşdan sonra gördüm pozuldu. Bilirsən, baxırsan, görürsən ki, bu ailədə 7 yaşdan 14 yaşa qədər lazım olan işlərə riayət eləməyiblər. Bilirsiniz, neyiniblər? Çox istəyir o uşağını, deyir, dəymə, qoy, yatsın. Məktəbdən gəlib, oğlum, ayaqqabı da mən çıxardım, corabları da mən çıxardım. O uşağa ən böyük xəyanət eləyir ki, o qədər zəifləyir ki, sonra cinsi meyl gələndə, başqa başlayır, o istəklər axını gəlir, bu qədər zəifdir ki, hissə ilə mübarizə aparmağa ata-ana şərait yaratmayıb bunun üçün və zəifləyir və başlayır, sonra onun fəsadlarını ömrünün axırınacan hiss eləməyə, bundan din düşməni də çıxar. Bəli, sevgini artıqlaması ilə verir. Tələb qoyanda da sevgi ilə qoy, amma tələbi qoy. Ədəb dövrü var tərbiyənin. Ədəb nədir? Ədəb rahat tələbliyin düşmənidir. Zəhmət çək, ürəyin istəyən kimi ayağı uzadıb oturma. Özü bir hərbi hissədəki kimi hiss elə. Bu səni əzmək üçün deyil, bu səni gücləndirmək üçündür. Gələcəkdə güclü şəxsiyyət olasan. Sonra görürsən, məsələn, 15 yaşında namaz qılmır, valideyn elə bir uşağın imanı yoxdur. Vallahi onun imanı da var, mənəviyyatı da var. Sadəcə sən onu bədbəxt eləmirsən. O qədər tənbəldir ki, 2 rükət namaz qılmağa ərinir. Tənbəllik bəladır, cinayətlərin qaynağıdır. Görürsən, günah eləmir, fəsad eləmir, amma rahat tələbdir, darıxma. Gün gələcək ən böyük cinayətlərə imza atacaq. Mən sizə bir söz deyim, rahat tələb uşağa din öyrətmək də təhlükəlidir. Çünki sabah dini də öz nəfsinin xidmətinə gətirəcək. Sən ona din öyrətməyə tələsmə. Sən onu rahatlıqla mübarizəyə çağır, onun qəlbində zəmin yaranacaq. Sonra elə asından tutacaq dini. Din elə onun əyninə biçilib.